Ha, senin təəssüratların bölüşürəncə keçdin, tamam. Həyəcanlı idi. Bax, girəndə həyəcanlı idi. Sual verəm, hansı sənəddə lazım deyirsən, həyəcanlanmıyor. Həyəcan orada biraz çox idi. Aha. Mətnlər daha çox vaxt gəlirdi. Ha, mətnlər yenə həcmi böyük idi, vaxt aparan idi. Həcmi böyük idi, misalları elə başa düşməyəm. Aha. Riyazat asan idi. Çox baxılar falan düşmüşdü. Kəsir. Asan idi. İngilizce de asan idi. Təxmini nə qədər yazdın hər fəndən deyə bilərsən? 70-60. Hərbinə 70-60. Yəni 200-dən yuxarı gözləsən təxmini. Ümumiyyətlə belə deyək, yəni bir dənə ən çoxunda razı qaldığın... Mən Azərbaycan dilinin mətnin ki, çətkəli zonlarda sualları başa düşmürdüm. Mətni başa düşürdüyəm, bu sualları başa düşmürdüm. Aydın, yəni indi suallar yəqin ki, belə deyək, yayılacaq, orada artıq müzakirə gedəcək, sən də təxmini saplayarsan vallaha. Oldu Hüseyin, çox sağ ol. Baba, sən də gözləyək görə, o nə təəssüratlar da bölüşəcək bizlə. Və indi baba sən çıxdı. Baba sən zəhmət olmasa imtahan haqqında bir ab-havanı bölüş, necə keçdi? İmtahan super. Aha. Yəni ən azından sən öyrədə oxumayan şagird belə 100 bal rahatdır. Yaxşı. Sən elə iddia edirsən, ola bilər. Çətin demək deyil, yəni çox normaldır. Hüseyin bax çıxdı mətnlərdən narazılıq elədi ki, nəsə mətnlər uzun idi, belə bir fikir səsləndirdi. Yox, əslində mətnlərin içi də çox rahat başa düşülən mətnlər idi. Sadəcə biraz açıq sualları biraz düşündürücü idi, amma indi mətnlər uzun. Bəs riyaziyyat necə? Riyaziyyat rahat idi. Yaxşı. Yəni deyirəm də, xarici dil necə? Xarici dil ən asandır. Ümumiyyətlə nə qədər gözləsən özündən? 200-ü keçmişəm. Ha, inşallah. İndi sənin cavabların çıxanda yenə çağıracağam. İkinci olsa elə giriş çıxışdan olubdur. Cəhətə çıxanda sistem çəkəcəyəm, görək nə effekt verəcək. Nəsə bir sözün var məzunlara, kapital imtahan verəcəklər? Yox, sadəcə oxusalar rahat yaza bilərlər. Mən də biraz hələ az oxuyam, belə rahat danışıramsa. Oldu. Onlar biraz oxuyurlar. Yaxşı, uğurlar sizə bir daha. Gəlin gedək, inşallah artıq blok imtahanına hazırlaşaq biz də. İnşallah. Getdik.